Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevə rəsmi Instagram səhifəsində işğaldan azad olunan ərazilərə səfərlə bağlı növbəti paylaşım edib. Biqazın məlumatına görə video görüntülərdə dövlət başçısı Xocavənddə olduqlarını bildirib. Bura Azərbaycandır, Xocavənd rayonu, Böyük Tağlar kəndinin ərazisi. Baxın, necə də gözəldir bizim ölkəmiz. Bütün bu əraziləri qəhrəman Azərbaycan ordusu işğaldan azad edib, deyə bildirib.